deyicilərimiz. Bu gün sizləri Xodavar şəhəri ilə görüşəndən salamlayırıq. Xodavar şəhərində çox gözəl bir ərazidə, prospekt yoluna yaxın mükəmməl sahələ, 2 mərtəbəli, al 7 otaqlı dairə oldu. 7 otaqlı şəxsi kilə həyətimiz satışa çıxıbdır. Əzizlər, təmirdə görsə deyirsiniz ki, bu mokletikən evdir. Xeyr, evimiz illər öncə inşa edilibdir. Sadəcə təmirlə yeni çıxdı. 7 otaqlı bir idi ki, biz birinci mərtəbənin təhlisində Belə geniş bir dəhlizi var. Burada yerləşir evimizin mətbəxi. Burada yerləşir birinci mərtəbədəki qonaq otağı. Evin fondları tamamlanmışdır. Yeri. Demək olar təmir işləri fayzadır. Sadəcə bu daxili materiallar götürüləcək. Deməli bu da qonluq otağı. Burada bir yataq otağı əslində birinci mərtəbədə, ikinci mərtəbədə kənar divarlardan halba olaraq orta divarlarda qoşa kubik. Burada isə qapsu bağını göstərilmir. İkinci ünvənlərin yerləşir rəsmə. Bu mərtəbələrcə çəkiliş planları ilə tərtib məsul olması qalır. Loqon idici də daxil olundu. Bu yerlə şə birinci mərtəbənin sanitar otağı. Yəni hər bir evdə belə geniş dəhlizə rast gəlmək mümkün. dərinizi, mətbəxi, sanitar otağı, giriş, qonaq otağı və 2 dənə yataq otağı. Buyurun evimizin ikinci mərtəbəsi ilə tanış olun. İkinci mərhələsində isə burada yerləşir bir ev yataq otağı. Yəni böyük bir ailə olarsa, plan məqata çevirdilər. Yəni iki ailə dama toxa yaşay bilər. değeri Yani kıymet gitti olarak da el için çok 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 münasip. lazım. Sanfer bu uşağı yerleşir. Ve burada böyle bir boş bir sahne var. Karşı okulma için. Yani bir tane zahmet olması için. Yani orta divarlarda birinci ve ikinci divarlarda en evet. iyi gayda olarak Boşadır. Əslində bir daha qeyd edirəm. Bu evimiz Qızılalı şəhərində, mərkəzdə, əsas prospekt yolu yaxın bir ərazidə yerləşir, Qızılalının dəvəla girişində. 6-7 otaqlı, hələ 6 deyirəm, 7 otaqlıdır, 2 mərtəbəlidir, qaz, su, işığı daimi, mərkəzləşdirilmiş kanalizasiya sistemi, yanında məktəbi, bağçası, ticarət obyektləri, hər şey var. Yaşayış üçün çox gözəldir ərazidir. Sənədi, paket qutçadır, torpağın da ili və qutçası var və evimizin sahəsi buca da 160 kvadratdan çoxdur. Həyətinə də rahatlıqla 2 avtomobil yerləşir, əlavə də yeri qalır. Sonda evimizin həyətini sizə təqdim edəcəm. Bu, çəkişəliyə edə evimizin həyətidir. Təşəkkür edirik kimi. Direksiyə bir hesabatında dura bilərsiniz. Alaşdığınız üçün təşəkkür edirik. Xüsusi park etmək üçün yeri də qalır. Çox gözəl, kəskin biri, belə gözəl bir həyət evidir. Qiymətimiz start olaraq 110.000 manata təklif olunur. Real müştəriyə və bizim səhifədən gələn müştərilərə isə xüsusi endirim olunacaq. Dəyərli vaxtınız üçün, videolarımıza baxdığınız üçün hər birinizə təşəkkür edirik.